Bosniya-Hersekavina Parlament Assambleyasının Xalqlar Palatasının sədri Bakir İzetbekoviçin başçılıq etdiyi nümayəndə heyəti Ağdamda olub. Prezidentin xüsusi nümayəndəsi Əmin Hüseynov nümayəndə heyətinə Ağdamın tarixi indiki vəziyyəti haqqında məlumat verib. Bildirib ki, Ermənilər işğal dövründə Ağdam şəhərində və rayonun kəndlərində yaşayış evlərini, ictimai binaları, istehsalat müəssəslərini talan edib, dağıdıb və yandırıblar. Nümayəndə heyəti Ağdam şəhərindəki İmarət Qəbristanlığında da olub. Məlumat verilib ki, işğal edilən ərazilərdəki məscidlər, məzarlıqlar kimi Pənahalı Xan'ın imarəti də Ermənilər tərəfindən təhqir edilib. Tövlə kimi istifadə edilən Xan sarayında inək və donuz saxlanılıb. Qonaqlar Ağdam Cümə məscidinə də baş çəkib. Daha sonra Ağdam şəhərinin mərkəzi küçəsi, Ağdam dram teatrının qalıqları ilə tanış olub. Ağdam şəhərindəki Şəhidlər xiyabanını ziyarət ediblər. I didn't expect this because I expected. Mən bunu gözləmirdim. Gözləyirdim ki, şəhər görəcəm. Ancaq burada yalnız dağıntılar var, xarabalıq var. Ermənlər buranı işğal etdikdən sonra 27 il ərzində sadəcə hər yeri dağıdıblar, məhf ediblər. Allaha şükür olsun ki, Azərbaycan ordusu qalib gəldi. İndi Ağdam yenidən qurulacaq və daha gözəl şəhər olacaq. Now it's a more beautiful place than